Akulalar uyardılar yatmıyı, bir ıslık nemir yaşayır batmıyı. Gagaşım, o soyuq deyin sənə, otur maşında da. Çox sağ olun, yox, yox, bizim işimiz bu deyə, biz buranın qorumasıyıq, axranıyıq. Ama akulalarsız da, akulalar gagaşım, ama yatmırsınız, mənə iji boy oğlanlarsız görürəm. Ama burada da çakkal zat səsi gəlin lan gagaş, qorxuram ama mən çakkaldan, tutub eləmirlər ki buradakılar. Çakkal deyil qardaş, çakkal deyil, o şirin səsidir, bizim rəisin şiridir, şəxsi şiridir, saxlayır orada. Doğrudan ala. Allah şirin əmmə şəşirdi mahnısını eşitmişsən qaqa. Nəzətdə oxuyurdu ya Rəşad. Allah qapısını açsın. Düzgün saldılar həbsxanaya, amma düzgün hərəkət eləmədilər də özüm əlim. Biz ondan qəşəng meyxanları gözləyirdik. Allah şir saxlayır nə də ola, Allah şir saxlayır ola bu. Sən o siz kimi canavarlar olan yerdə şirin neynir, mənim başım çıxmır. Sağ ol qardaş, sağ ol, çox sağ ol. Nəsə lazımsa kömək eləyim sənə. Allah biz zamanata kömək eləyirik qaqa, sən nətər mənə kömək eləyəsən. Sənin nəsə lazımsa mənə denə, həll eləyərəm sənə. Açığı bir şey lazımdır, həll eləyə bilərsən. Alan öşə eləmirəm ki, alan öşə eləmirəm. Ürəyin nə istəyirdin, nə görüm? Düz qabaqda qardaş, şir var. Ona yem verməyə mən biraz çəkinirəm də, görəm elə şeylərdən qorxmursan. Şir görmək istəyirsənsə burada ət var. Aparı verə bilərsən ona zəhmət olmasa. Alan deyən görüm, alan elə şeylərlə istəyirsən mənə, tutub eləyər məni sən can. Şişdiyib eləyər məni, gül kimi ən xüsusə gözürəm də. Alan get bir dənə xəstəxanada zadiyyat. Alan mən indiyə qədər həkim iynə vurmayıb ki, birdən alan mənə orada səhv gözlə baxanlar, nə bilmə alan. Birdən çaşıb damar yerinə, başqa yerə vuranlar qaqaşım. Alan mən ona görə qorxuram elə şeylərdən, lazımdır, həkimə düşmək istəmirəm mən. Başqa ürəyin nə istəyir denən, problem yoxdur. Biz şirdən qorxmuruq, şirdən yaxşı oğlanlarıq. Prosta ki, indi baxmada birdən beyni sönər, nə bilim, mənim beynim sönər, birdən təpi ilə, şillə ilə girənəm ora. Sonra söhbətimiz başqa yerə gətirib çıxardan o şirinə. Yox qardaş, narahat olma, adamları zadı sevir o. Gələndə adamın əlin zadın yalayır. Sığallaya bilərsən, qorxma, ürəkli oğlansan görürəm. Yaxşı, qabaqdadır qaqa. Gözlə bilə, normal ət, ət burdadır. Ola gözlə görüm, bizi bilə düşənik, ola birdən düşdüyüb eləyən məni. Yəni bir dənə qədər baxaq görək. Ola sən səs gəlin lan burdan. Özüm ölüm orada sarı nəsə var. Ola ola gələ gələ atulla ətuayına gəlib düşüb eləyən məni sən cayına bilər ətsiz adam mən. Aa qorxuram qaqa lazımdır. Ürəyim zalım çəkiləcək indi. Yaxşı qaqa problem yoxdur. Yeriniz hazırdır yata bilərsiz. Ama mən həmişə saat 4-də 5-də yatmışam. Saat 12-də zadda dururam. Mən tez yatmaq xoşum gəlmir. Ona görə otururam burda. Ola afçiyan. Hardasan afçiyan? Görək nə var burda yeməyə. Acmışam da yüngül var. Bur qaqam. Geldim. Ama afçıyan, deməli ürəyim nə istədi? Ama dondurma var sizdə qaqa, düz biraz soyuqdur ama ürəyim istədi də. Bir dənə dondurma gətir, yanında bir dənə çay gətir, şokolad da olsun yanında. Sizdə doğranmış sinikestlər var, limon da olsun yanında. Yaxşı qardaş, yaxşı gətirirəm. Marojnan bir sənə gətirirəm, ama marojnan yiyirəm, üstündən bir dənə çay qaqa, bilmirsiniz nə temadır siz. Onu çayla içəndə da tam ləzzət edirəm, tam başqa bir şeydir. Sinikestdən yavaş yavaş xırda xırda doğrayırsan, limonunu çayla içirsən ama sənin ləzzətlidir. Özü üçün də gətirin qaqalar, məndən sizə hədiyyə. Buyur qardaş, hazır. Gəl qaqam, gəl, ana sənin üçün də çay gətirdim, gəl otur içək. Amma bekarçılıqdır özüm mənim. İnternet zat da yoxdur, burada TikToka girə bilmirəm. Amma siz burada internetsiz nağarsın ala qaqaş. Bizə internetə girməyə icazə vermirlər, ona görə girmirik. Çox sağ olun, Allah razı olsun sizdən. Amma öz çayımızdır da, mənə niyə deyirsən ki ana? İçə bilmirsiniz siz çay zat burdan? İçirik, içirik, yox, narahat olma, prosto da, yəni sən sifariş vermişsən biz üçün. Ana basın geçsin, ana qaqa mənli idi, deyərsiz Los Şəmi deyir. Ana sana da 6 oldu yala, sən öl yatmaq yatdan çıxdı yana qaqalar. Haa, baba söhbətdən elədi ya, davay qaqalar, mən yavaş yavaş maşını qızdırım. Ana ürəyim sıxıldı, yavaş yavaş gelib TikToka girmək istəyirəm, mən internet zatda yoxdur burada. Qızı yavaş yavaş maşını qızdıraq, ala bunlar durğuzum, ayağı çıxaq gedək şəhərə. İşimiz gücümüz var. Ana düzdür, işim gücüm yoxdur, gedib yatacam. Mən başqa yerdə öz yerimdən başqa yata bilmirəm deyə. Qaqaşları da söhbətə tutdum. Neçə saatdır ola söhbət eləyirik sən. Xotda gərək ala maşını. Aha yanır. Ala afçıyan. Gel bizim uşaqların durğuz dünən balıqçı Şəmi çağırır. Balıqçı Şəmi nədir ola öyrəşmişəm balıqçı balıqçı deməyə. Yaxşı qardaş yaxşı. Saata baxa ola bu vaxt adam durğuz olar ə. Məzələnirsən bu vaxt adam evə gedər. Bir səhər açılsın da. Ala gəlin, gəlin, ala gəlin, gəlin sən canı. Ürəyim sıxıldı, gəl getdik. Sana düşən 6-dır yana, 7-də zatda 8-də çatarıq evə, gəlin. Oturun özüm sürəcəm maşını. Qaqa, rəisə deyərsən ki, şeyi həll eləyəcəyik, inşallah gələr biz Bakıda da bir görüş eləyərik. Biz yavaş-yavaş gedək, sağlığımızı, salamımızı, sağlığımızı çatdırarsan ona. Gəl, səndən çıxmayan iş ola, yatmamsan axşam sən. Otur arxada, bizim şoförümüz olub deyəsən bu özüm ölüm. Sən qaqalan, ala bağlayın da qapıları mən sizin üçün bağlayacağam. Ala afçıyan, gəl qapını bağla görüm. Gəldim qaqam, gəldim, gəldim. Qaqa inşallah gözləyirik səni. Bu yaxınlarda gələrsən yenə, qonağımız olarsan. Sağ ol qaqam, sağ ol, öpürəm qaqa sizi. Aa, birisindən sağ ol deyərsən. Tamam, getdik biz. Hotda gələn ala maşını.
Son. Bir qalqanı yandır. Getdi yana getdik. Işığımız da yandır. Birbaşa LED yana her tərəfi göstərir sənə. Bomba kimi yanır bunu dedi. Valla bunlar burada nətər qalırlar. Ola internet zadı yoxdur. Rəyim partladı özüm mənim. Saq gedə evimizə işimizi ala. Mən yatmamışam özdən. Giz olmuşam. Valla mən niyə sürürəm? Ala maşını. Benim çıxılmasın. Mən sürücü zad gətirmişsiniz bura. Buy. Amma yox, yenə ləzzət eləndiyə bu maşın mənə sən sürmək ləzzət eləyir. Özü miqalqa ilə sürürəm. Mənə ləzzət eləyir bu miqalqa zad məsələsi. Amma biz həmişə miqalqa ilə zadla ucuz var ledlərdən alanı takırdıq ki, gəl miqalqadır. O əsl miqalqa bulardı yazım ölüm. Getdi ana, bas getdi. Qeş şey. Amma bunu fırlatmaq üçün ölürəm mən. Bir dənə bunu bir dənə reski fırlatdıq. Qoca deyəsən burada da yol var ha. Bir dənə burdan çıxardaq görək. Allah yox yox, bura gir, bura gir, bura gir. Sür getdi yana qaqa, sür. Sana daltıdı, indidən geçsin, şəhərə ancaq çatarıq. Bir dənə mahnı var, ne deyir? Dəniz istəyirsənsə dəryanı gəzdirim səni. Ola siz də elə bir məni gətirmişsiniz dənizin dəryanı içərisinə. Ola qaqaşım, bunlar kimdir? Ola iki dənə cağ kimi maşın saxlayayım yolun qırağında. Çaşıb anlatdılar zatdan olanlar, ha, yolumuzu zadımızı kəsənlər. Nəsə, yavaş-yavaş gedək. Qaqaşlar, nəsə apasın adamlara oxşayır. Marişusa, nə maşın ha bura? Nissan Qashqay, ala Nissan Qashqay nədir? Ala Qashqaldaq deyərlər, ala. Nə ad da ala qoyurlar buna? Ama kakaşım sen arkamızda gelin ablar. Ala çarşı bir işim eyleyenler. Ala mənim beynim sönən ala sonra. Düşümden arkamızda. Neyse yavaş yavaş azdıraram bunları yolda. Başa düşmürüm benimle sürmeyi istiyorlar. Sürmeyi istiyorsunuz gedek sürəyin ha kakaşlar. Sür getdi ala. Tozda koyaram ha sizi kakaşım tozda. Ala sen sürürler arkamızda. Ala bunlar kimdiler ala. Sür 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 kakaşım sür. Zibilə salanlar ala sonra bizi. Qaç getdi ala qaç getdi. Üstümdə reysin yoxdur. Uşaqlarımız da yoxdur burada. Sən dağın başında mafiyacılıq uzad çətin məsələdir. Yavaş yavaşsın ala aşım eləyərik sən canım. Gör navoyda da ala. Buranın dağına bax. Hana gətirdin çıxartdın ala mənə balıqçı. Sən öl gəlinlər arxamca ya. Özüm ölüm ala. Yavaş yavaş sürə yenə eləyə ki nəni keçməsinlər bizi. Ala nə qarlar ala bunlar ala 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 sıxışdırdılar ala məni ala duyan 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 zibilə salma məni zibilə salma saxla ala görmürsən mi qalqa yandırırıq ala sən öl saxlanı qabağımda ala qabağımıza verirlər ala duyan şşşt reis yolda tapdıq onu aha bəli bəli oldu oldu bunlardır bizim işimizə əl qoyan. Ala balıqçı, ala bulaba millət töküldü ala bura, ala bunlar kimdi? 1, 2, 3, 4, 5, 6, 7 nəfər adam töküldü ala balıqçı, ala dur nə yığı yaxdı bu suz ala siz, ala durun, dur nə yığı durun. Hə, nə olub, nə səs batmışsa, nə yenə başıfa, ay da yorğunçuluq da özündə görsən ki, qoymadın yatmağa, bunlar kimdi ala, ay nə qarmısan sən qaqa, kime ilişmirsən ala sən, bu nə də millətə düşüb ki ola. Gözə görə düşə görə nə məsələdir? Ala, siz kimsiz ala, mənim yolumu kəsirsiz ala, siz məni tanıyırsınız qaqaşım. Kimsiz ala siz? Neyse, mən də düşüm görüm kimlər də bunlar. Malikusa, sən qal maşında, hər ehtimala qarşı. Lotşəmi, gözə gözə, bir dənə özümüz danışaq görə kimdir bunlar? Nə məsələdir ki, bizim yolumuzu kəsirlər? Kimdir buranın böyüyü? Nə olub, nə məsələdir, nə baş verir? Deməli, rəisin sizə salam var. Dedi ki, başları girməyən yerə burunlarını soxmasınlar. O götürdüyünüz iş barəsində rəis sizə söz çatdırdı. Dedi ki, o işi əgər girsələr, başları çox pis ağrıyacaq. Sizə bu bildirim kimi gəlib dayanmışıq burada. Yəni özünüz görürsüz də, adamlarımız da çoxdur. Siz azsız, bizim sayımız çoxdur. Dedilər ki, burdan sağ salamat çıxmaq istəyirlərsə o işləri qəbul eləməsinlər. Bizim işlərimizə başlarını soxmasınlar. Rəisin sizə salamı var. Ala, nə danışırsan ala sən? Rəisin salam verib, əleyküm salam. Deyən görüm ala, sən kimsən ala bizə zakon qoyursan ala? Sən məni tanıyırsan qaqaşım? Başa düşürsən məni? Ala kim mənim sözümə zapret qoya bilər ala burada? Ala mən götürdüyüm işi, mən götürdüyüm işi qaqaş. Heç kim o işdən çıxarda bilməz ha. Başa düşdün ala, notu şəmi deyin ha bunu sənə. Sürdüklərin maşına ala, göy maşın sürürsüz. Nissan nədir ala bu? Qashqayı, ala yox bir qashqaldaq. Ala biz Tucson sürücü Tucson yağı kimi sizə əzib keçən ama qaqaşım. Başımı xarab eləməyin mənim. Gözə qaqa, gözə əsəbləşmə. Sənin rəisin kimdir ki ha balıqçıya? Burdan zakon zad qoyurlar ha. Bizim götürdüyümüz işi bizdən başqa heç kim ləğv eləyə bilməz. Əleyküm salam. Salamını da alıram. Ona çatdır ki, balıqçı rəis deyir ki, el eləməsin ki problem yaransın. Ola bilər ki sayımız çoxdur. O maşınlardan məndə də var. Lazım olsa adamlarımızı tökərik bura. Mənim işimin qabağına heç kim iş qoya bilməz. Başa düşdün? Heç kim də bizim işimizin necə olub olmayacağını, yəni burada deyə bilməz. Siz ümumiyyətlə kimsiz? Rəis kimdir? Aparın görüşdürün ha mənim bu rəislə. Rəis sizlə görüşmək istəyir. Biraz sərt adamlar çıxdılar. Neyniyək? Aha oldu. Rəis deyir ki, gəlsin yanıma. Oturun maşında, gəlin arxamca. Ama qaqaşım, ala sən mənə
deyirsən ki, mənim dalımda sür. Sürəy də, qaqa, sürəy. Ala oturun görək, ala buraya heç kimdə, ala beynimi xarab eləyirsən öl. Otur ana, balıqçı. Özüm əlinəyəcəm söhbəti, gözlə görüm. Adamlarına, zatlarına bax. Nə elə baxırsan elin içinə? Sən öldürəm sənə. Bir dənə Həsrət Abbas şapalağı qoyaram, yerində sudurqa keçirdər sənə, qaqaş. Oturun ala maşına. Səbirli olun qaqalar. Oturun maşına, aparaq bunları rəisin yanına. Çox nəsə sərt adam çıxdılar. İndi bunlar orada yumşaldarlar, narahat olmayın. Biz ömür boyu yumşaq adam olmamışıq. Lazım olsa özümüz yumşaldarıq söhbəti. Sözümüzün üstünə söz qoymayın. Aparın məni rəisin yanına. Mən uşaq-muşaqla burada söz aparıb gətirənlə danışmaq istəmirəm. Mən rəislə görüşdürün. Böyüyünüz gəlsin. Oturun qaqalar maşına getdi rəisin yanına. Ana yol ver görüm, ala sürə də bilmirsən yalandan mənə deyirsən içir arxamca. Bunları başa salmaq lazımdır. Bizim işimizə əl qoyurlar. Bizi tanımırlar, amma tanıtdıracağıq, narahat olmayın. Gəl arxamca. Qaqa, sən ortada saxla onu, birdən qaçıb eləmək istəyər. Çalış qoyma getsin. Ver arxaya sən. Narahat olma qaqam, düz yanındayam. Bu da təzə, ola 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 belənsinə yox. Ay, burdan yox, burdan yox. Sən oy da, ola səhv girdilər özüm ölüm. Burdan biraz ehtiyatlı kesin, yollar dağılıb. Dostlar, bunlar da yeni iş adamlarıdır. Balıqçıların düşməni olacaq. Ona görə də yeni bölümlərdə izləmədə qalın. Biraz yüngül var, yorğunçuluqdur. Hər gün video gələ bilmir. İşlərdən vaxt tapıb inşallah video çəkəcəyik. Yəni biraz yorğunçuluqdur həqiqətən. Yəni alındıra bilmirəm. Təzə modları da gözləyirəm ki, biraz təzə modlar gəlsin ki, ən azından yəni bizim roleplaylarda yeni maşınlardan istifadə eləyə bilək. Ona qaqaşım, ola bunlar kimdə ola? Ola zibilə zada düşər ya. Mən biraz sərt danışdım orada. Bunları tanımıram da. Ola 2 nəfər yeyə sonra döyüb eləyənlər ola bizi. Mən sən zaman deyə qədər əl qaldıran bir dənə süsün o dayınız olub kimdə lan o da beynim sönmüşdü. Onlar çaşın məyəl qaldıranlar sonra adamlarımı yığıb gələn ama bunların üstünə. Şşt, reis batdım qaldım. Köməyə ehtiyacım var. Bu da sizə Nissan Qashqai. Bir dənə düz yolu çıxarda bilmir. Nissan vs Hyundai. Nissanlar Hyundai'ya öz sözünü başa salmaq üçün onları reisin yanına aparır. Nissanlar canavarlıq eləmək istəyir amma bilmir ki Hyundai çoxdanın qurdudur ya. Ona nəsə canavarlıq eləsən baş vəzərlər ha sənin. Ana yol ver görüm ala, çıxdın ala üstümə, biraz normal sürd ala. Bunlar nədir ala, maşın sürə bilmirlər ki ala bunlar. Ala sən də biraz bək sürd ala, yavaş yavaş sürsək nə bir ki nə olub, girəçsin arasa. Bək sürd ala biraz, bək sürd, qoy belinə. Şşt, ehtiyatlı sürün, bura biraz yoxuşdu. Ala ala özüm girdim ki, oha. Uyda, getdilər, ala ala arxamca düşməyin, ay nə qardız ala siz. Sən el, girdilər hamısı, oha. Ola balıqçının maşını heç günə qaldı. Daxil olun içəri, daxil olun. Ay, adam qaldı qıraqda. Bu tərəfə dön. Gəl. Bu da. Ay, keçən dəfə bizim məkandan drift eləyə keçmişdi. Nəysə, düşürün hamısını çölə, rəis gəlir. Malik usta, sən otur maşında, çıxma çölə. Sən keç otur sürücünün yerində, problemimiz adı olsa aradan çıxa bilək. Adamları çox. Qapını bağlayayım. Ola bu kimdir ola? Ala bu orangutana oxşuyur ki ha. Ala buna görə gəlmişik biz bura. Hə balaca, sənə söz verilib ki danışırsan burada. Bunlara başa salmamısınız ki mən kiməm. Mən söz vermədiyim müddətcə heç kimi səs çıxmasın. Orangutan kimi uşaqları şığırdıraram üstü və sənə sürüyərlər sən burada. Sakit dur ona görə. Balıqçı reis, yaxın gəl görüm. Ay qaqa, sakit, ziblə düşər ya. Adamlar çoxdur, gözü görüm kimdir bu. Tanımıram, eləmirəm. Salam eləyəkim. Sən kimsən qardaş? Bu nədir? Camaatı yığıb tökmüsən üstümüzə, nə məsələdir belə? Kimin İçinə daş atmışıq ki biz belə bir məsələ yaradırsınız bizə. Nə olub, nə məsələdir? Danış görüm. Sənin götürdüyün iş bizim işimizdir. Gəlib bizim işimizə burnunu soxursan. Mənim götürdüyüm işə məndən başqa heç kim daxil ola bilməz. O binanı mən tikib təhvil verəcəm. Ona görə də sizi əlimin ayağımın altında görməyim. Başa düşdünüz məni? Bu sizə birinci xəbərdarlığımdır. Əgər yenə də belə bir hal baş versə, sizlə tam ayrı bir şəkildə rəftar eləyəcəm. Ehtiyatlı olun. Zəng edin həmin iş adamına deyin ki, iş ləğv olundu. Ayrı söz istəmirəm. Ala, orangutan meymunu. Ola mən mənimə sual verəndə əlimi qaldırmıram ki, ala birdən eləmirəm ki, ona əl qaldırıram. Ala mən başa düşdüm. Sən kimsən ola bizlə belə danışsan? Ala, sizin bu adamları görsən, hamısını tək-tək bir dənə kəllə qoyaram, hamısını yatarın yerdə ya. Başa düşsən qaqam sən. Nissan Qashqai dağlarla gəlmişsən özünə bura. Özünü borc kimi hesab edirsən. Ala bizi tanıyırsan sən kiməm? Qabağında duran adam tanıyırsan kimdir? Bir dənə zapravkan var deyə özünü bomba hesab edirsən sən qaqaşım. Sən öl kəlməsin deyir də. Hal oldu da bu uşağa. Kəlməsin deyir. Fərqi yoxdur ya. Varlıdır, kasıbdır zat. Kimə gəldi sözün deyir də bu uşaq? Ol yavaş da yavaş. Gözlə görə kimdir tanıyaq bir. Qardaş eşitdin də. Rəisimiz budur. Rəis də böyük adamdır. Yəni ona görə də ilişməyin bizə.
Biz öz işimizi görəcəyik. Sizin də bizim əlimizə ayağımıza dolaşmağınızı istəmirəm. Əgər eşidən biləm ki, yenə bizə problem yaradırsınız, sizin başınıza oynatıram. Siz də məni tanımırsınız. Başa düşdünüz? Sizin bu adamlarınızı hamısını pulla satın alaram. Ay, zəlzələ Ramin. Apar görüm bunu içəri. Başa sal, ağlı başına gəlsin. Lotu şəmi. Sənə lotluğu göstərəcəm mən. Zəlzələ, apar onu içəri. Ana zəlzələ Ramin nə dala? Yəki oğlansan, ana zəlzələ Ramin. Nə olsun ala bıqdı, mənim ürəyim var qaqaş. Tsunami kimi gələn aman şıq yanamağın üstüvə. Çaşı bən zat qaldırarsan mənə, anası aparırsan məni. Sən öldürən sürüyən aman sizin hamınızı. Bir nəfər belə yaxın gəlməsin mənə. Axşamla adamlarımla girarmağa çəni. Başımı xarab eləmin ha mənim. Başa düşdün ala, sənlə ama arangutan. Zəlzələ, apar görün bunu içəri, çox danışdı bu. Mən demədim ki, söz verilməmiş danışmayın. Apar bunu içəri, tutun. Oldu reis, gəl görün bura, şəbzül. Ala mənlə sən, ala, dang. Ala adamı vurdular, açdılar. Ay tutun bunları görün, başları getdi bunların. Ay lotu şəmi, otur maşında, qaç, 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 qaç. Ala qaşqaldaq, gəl görün bura, sənə bir dənə gəlinə dadang. Sənə vurmamış, sən öl gedən deyirəm, ala çəkin, otur burada. Ala qasırt maşını balıqçı, ay. Qəşək Fırat ala çıxart çıxart buradan qapıları örtün. Ola qapı zat qırıldı ala. Qapıları bağlayın getdi yana. Ola sür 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 sür. Bunlar kimdir qaqaş? Bunlar kimdir?